Selam aziz talebeler. Biz bugünleri size pranaum mevzusunu izah edeceğiz. Bilirsiniz ki pranaum çok geniş bir mevzudur. Ona göre de bir pranaum mevzusunun bir mevzu etrafında danışmak istemedim. Bugünler ben isterim ki size pranaum mevzusunun bir hissesi indefinite pranaum hakkında danışaq. Ümumiyyətlə gəlin baxaq görə pranaum neçə hissədə, neçə növü var pranaumumuzun? Pranaumun 11 növü var. Bugün isə indefinite pranaum hakkında sizlə danışacaq. Gəlin ilk növbədə pranaumlarımız hakkında birinci yazaq. Some, any, a lot of, lots of, plenty of, a few, few ve en sonda a little ve little. Demeli. Birinci növbədə gəlin some haqqında danışaq. Sadəcə siz bunlarla tanış olmalısınız ki, testlərimizdə indefinite pronounlarımızı görən kimi qeyri-müəyyən əvəzliklərimizi axtardığımızı müəyyən eləyəsiniz. Gəlin birinci danışaq some haqqında. Some deyən kimi ağlımıza nə gəlməlidir? Some təsdiq cümləsində istifadə olunur. Some təsdiq cümləsində istifadə olunur. Some-dan sonra isim necə gəlməlidir? Some-dan sonra isim. Noun mövzusundan da xəbərdar olduğumuz kimi ya isim cəm ya da isim sayıla bilməyən gəlməlidir. Deməli, özündən sonra gəlməyən isim ya isim cəm ya da isimimiz sayıla bilməyən olmalıdır. Okey, gəlin də hər əsnaf bir cümlə deyək. I have some information. Mənim biraz informasiyam var. Deməli, gördüyünüz kimi information sözü sayıla bilməyən oldu. Və ya I have some books. Mənim bir neçə kitabım var. Və cümləmizin tərcüməsindən də müəyyən etdiyiniz kimi some-un mənası bir az, bir neçə, bir qədər mənasını verir. Və bayaq xatırlatdım. Some necə cümlələrdə istifadə olunurdu? Təsdiq cümlələrində istifadə olunurdu. Amma təbii ki, bu o demək deyil ki, some inkar cümləsində və ya sual cümləsində istifadə oluna bilməz. Təbii ki, some həm inkarda, həm də sual cümləsində istifadə oluna bilər. Sadəcə olaraq, əsas, yəni 99% hallarda təsdiq cümləsində olur. Gəlin bir ox qoyaq və burada yazaq ki, inkar cümləsi. Əzizlərim, siz bilməlisiniz ki, some inkar cümləsində istifadə olunarsa, ilk növbədə mənası bəzi mənasını ifadə edir. Gəlin yazaq. Bəzi. Bir nümunədə istifadə edək və ondan sonra qramatik qaydasını deyək. Some people don't like cheese. Bəzi insanlar pendir xoşlamır. Fikir verirsinizsə, biz ümumiyyətlə tələbələrdə ən problem nədir? Nədə tapa bilmirik testləri? Çünki cümlənin tərcüməsini eləyə bilmirik. Və buna görə də bir cümləni tərcümə etmədən necə taparıq? Gəlin onun yolunu öyrənək. Biz bilməliyik ki, əgər some inkar cümləsində işlənərsə, yalnız və yalnız cümlənin əvvəlində some-ı verməliyik. Cümlənin ortasında və ya sonunda some-ı verəriksə, o cümlənin inkarda olmaq ehtimalı yoxdur. O zaman təsdiq cümləsində olur. Deməli, öyrəndik ki, some sual cümləsində, təsdiq cümləsində və inkar cümləsində olur. İnkarda cümlənin əvvəlində işlənir və həmən cümlədə, yəni some üstə gəl not verə bilirik, mənası bəzi olur. Some təsdiq cümləsində istifadə oluna bilir. Mənası bir neçə, bir qədər, bir az olur. Özündən sonra sayıla bilməyən və ya cəm isimimiz işlədirik. İndi isə oxu gəlin qoyaq və burada isə yazaq ki, sual cümləsi. Some sual cümləsində də istifadə oluna bilir. O zaman məna etibarı ilə xayiş, təklif, istək və s. bildirir. Xayiş, istək, və s. bildirir. İndi lövhənin aşağı hissəsindən mən sizə yazacağım ki, some sual cümləsində olarsa cümlə nələrlə başlamalıdır ki, biz avtomatik tərcümə etmədən tapa bilək. Siz bilməlisiniz ki, cümləmiz can-lə və ya təbii ki, bunun keçmiş zamanı could-lə, would like-lə və ən belə, ən çətin testdə deyək də do you want-lə başlaya bilər. Gəlin cümlə yazaq. Can you give me some advice.
Mənə biraz məsləhət verə bilərsən, baxın, mən sizdən xahiş elədim. Və ya, would you like some coffee? Biraz kofi istəyərsən, sənə təklif elədim. Deməli, biz öyrəndik bu günləri some haqqında. Some nə idi? Some təklif, xahiş, istək mənasında, sualda, bəzi mənasında, inkarda və bir neçə, bir qədər mənasında isə təsdiq cümlələrində istifadə olunur. İndi isə biz sizlə any barəsində danışacaq. Any. Kitablarımızdan da oxusanız, görəcəksiniz ki, any-nin mənası heç deməkdir. Any deyən ki, mənim ağlıma inkar və ya sual cümləsi gəlir. Gəlin yazaq. Sual və inkar mənası. Və məna cəhətdən nəyi bildirdi? Heç demək oldu. Okey, gəlin hərəsinə aid bir növ. I have any information. Bu ifadəmizə baxsanız, bu ifadəmizdə yanlışlıq var. Niyə? Çünki bu cümləmiz təsdiq cümləsidir. Amma mən sual və ya inkar yazmışam. Bu cümləni gəlin inkar cümləsi eləyək və buradan any-ni siləyik. I don't have any information. Və cümləni tərcümə eləyək, mənim heç informasiyam yoxdur. Demə, biz öyrəndik ki, any sual və ya cümləsində istifadə olunur. Və I don't have any information, mənim heç informasiyam yoxdur. Və ya sualda, do you have any information, heç informasiyam var? Demə, burada necə istifadə oldu? Sual cümləsində istifadə olundu. Bayaqları samda dediyimiz kimi təsdiqdə, inkarda, sualda istifadə olundu. Amma eyni də sual və inkarda istifadə olunur. Təbii ki, bunu bir-birindən fərqləndirmək üçün biz samla eyninin təbii ki, fərqlərini bilməliyik. Okey, bəs yaxşı, sual və inkarı dedim. Bu o deməkdir ki, sam təsdiqdə olmur. Təbii ki, olur. Samın təsdiqdə işlətmək üçün siz bilməlisiniz ki, mənası nədir? Samın, daha doğrusu, eninin təsdiqdə işlənmək istənilən mənasında olur. İstənilən. Və biz tələbələrimizin yaralı yeri nədən ibarətdir? Tərcümə eləyə bilməmək. Əgər tərcümə eləyə bilmiriksə, bu zaman biz nə bilək ki, orada enini qoymaq lazımdır. Bunun üçün əslində bizə bir dənə söz var ki, o kifayət eləyir. Amma mən sizə deməzdim ki, bu bütün testlərdə keçərlidir. Bəzən görəcəksiniz ki, testdə həmən bu dediyim söz yoxdur. O zaman təbii ki, tərcümə eləyəcəksiniz, hər iki variantla isə cümlə deyəcəm. Birinci növbədə if-i yadda saxlayırsınız. Əgər cümlədə if varsa, if-dən sonra any istənilən mənasını ifadə etdiyinə görə, o zaman təsdiq cümləsində işlədirik. Yəni, I have a lot of books. Mənim çoxlu kitablarım var. If you want. Əgər istəyirsənsə, you can take any of them. Əgər istəyirsənsə, istədiyini götür. Baxın, if-dən sonra mən any-ni təsdiq cümləsində istifadə etdim. Deməli, biz nə öyrəndik? Öyrəndik ki, any sualda və inkarda istifadə olunur. Mənası heç deməkdir. İnkarda istifadə olunur, bəzən biz tələbələrimizdə nələrlə qarşılaşırıq. Tələbə deyir ki, ay müəllimə, əgər bu any varsa, ikinci bir inkarlıq olmaz axı. Amma mən elə bir söz demədim. Dedim ki, any inkarda işlənməlidir. Yəni, any-nin yanında sən mütləq şəkildə notu verməlisən. Okey, notu verdim və any-ni verdim. Və bu arada samda olduğu kimi, any-dən də sonra ya isimimiz sayıla bilməyən, ya da isimimiz cəmdə olmalıdır. Misal üçün, I don't have any information sayıla bilməyən, I don't have any books sayıla bilən cəm olur. Və any təsdiq cümləsində istifadə olunarsa, o zaman mənası istənilən olur və
Əsasən if-dən sonra işlənir. Amma əzizlərim, sizə xatırlatmaq istəyirəm ki, ingilis dilində tək inkar sözü not deyil təbii ki. Bəs yaxşı, cümlədə not yoxdursa, mən hardan biləcəm ki, orada n-ni qoymalıyam, yoxsa yox? Bunun üçün də bəzi sözlərimiz var ki, həmən sözləri təbii ki, siz bilməlisiniz. Gəlin həmən sözləri biz öyrənək ki, testi də rahatlıqla tapa bilək. Okey, birinci növbədə hardly. Hard nə deməkdir? Çətinliklə deməkdir. Bunun sinonimi var. Scarely. Əlavə edə bilərəm sizə barely. Rarely. Seldom. Bu ifadələr cümlədə istifadə olunarsa, həmən cümlə mütləq ilə inkar cümləsidir. Və bu olan sözlərdən sonra biz n-ni veririk və biz fikirləşirik ki, artıq bunlar olan cümlə inkar cümləsi olduğuna görə n-i də bu cümlələrdə istifadə oluna bilir. Aha, indi isə biz keçirik sizlə danışmağa a lot of, lots of və plenty of. Əzizlərim, siz bilməlisiniz ki, ümumiyyətlə, ingilis dilində çoxlu deyilən bir ifadələrimiz var. Bir ismin çoxlu mənasını ifadə etməyimiz üçün biz much-dan və many-dən istifadə edirik. Və siz əvvəlki dərslərimizdən də bilirsiniz ki, many-dən sonra isim mütləq şəkildə cəm gəlməlidir. Many girls, many students. Much-dan sonra isə isim sayıla bilməyən gəlməlidir. Much news. News sözünü yazmağımdakı məqsəd, özünüz bilirsiniz ki, ingilisində bəzi isimlərimiz var idi ki, bunların sonu S-lə bitirdi, amma əslində onun sonundakı S onun cəmliyini bildirmirdi. Çünki news sözü sayıla bilməyən sözümüzdür. Mənası nə deməkdir? Xəbər deməkdir. Və biz bildik ki, many-dən sonra isimimiz cəmdə, much-dan sonra isə isimimiz sayıla bilməyən olmalıdır. Bunu bildik. Bəs yuxarıda yazdıqlarımız nədir? Yuxarıda yazdıqlarımız a lot of-dur, lots of-dur və plenty of-dur. Bu üç dənə sözümüz də çoxlu deməkdir. Yəni, many ilə much-ın sinonimidir. Sadəcə diqqətli olmalıyıq ki, bu üç dənəsinin bir-birindən fərqi varmı? Xeyir yoxdur. Bu üç dənəsi də bir-birini istənilən cümlədə əvəz eləyə bilər. Misal üçün, a lot of girls, çoxlu qızlar. A lot of advice. Çoxlu məsləhət. Niyə məsləhət sözünü cəmləndirməmişəm? Çünki məsləhət sözü sayıla bilməyən sözümüzdür. Deməli, a lot of-dan da, lots of-dan da və plenty of-dan da sonra isim ya cəm gəlməlidir, ya da isimimiz sayıla bilməyən olmalıdır. Yəni ki, many bərabərdir a lot of-a, much bərabərdir a lot of-a. Much-la many-ni əvəzləyən sözlərimiz a lot of-dur, lots of-dur və plenty of-dur. Bu many-dən sonra isim cəm gəlsə də, much-dan sonra isim sayıla bilməyən olsa da, biz bilməliyik ki, a lot of-dan, lots of-dan və plenty of-dan sonra isə isimimiz həm cəm, həm də sayıla bilməyən gələ bilər. Amma bilməlisiniz ki, ingilis dilində dimin testlərində bəzi cığalçı testlərimiz var. Gəlin bir dənə o testlərdən bir dənə nümunə yazım sizə. Misal üçün deyirəm ki, I don't have boşluqlarımız və friends. Və variantlar sizə bəzi variantlar verəcəklər. Misal üçün iki variant yazıram sizə. Many. İkinci variantda isə yazıram a lot of. Və siz deyirsiniz ki, müəllimə bizə demişdi ki, many-dən də sonra isim cəmdə gəlir, a lot of-dan da sonra isim cəmdə gələ bilər. Bəs hansı variantı qoymalıyam? Təbii ki, burada many-dən istifadə etməlisiniz. Niyə? Çünki siz bilməlisiniz ki, a lot of inkar cümləsində istifadə oluna bilmir. A lot of-u biz təsdiqdə istifadə etməliyik. Amma onun əvəzinə many-dən much-dan isə sual və ya inkar cümlələrimizdə istifadə edə bilirik. Bir də bir nüansımız var ki, testlərdə çox səhv edirsiniz bunu. Bu plenty of-la əlaqədar bir sözümüzdür. Siz bilməlisiniz ki, plenty of-un qarşısında a lot of-dan fərqli olaraq heç vaxt a artikl istifadə oluna bilməz. Plenty of a plenty of deyilən bir belə deyək, sözümüz ümumiyyətlə yoxdur. İfadə plenty of-dur. Təkrarən xatırladaq. Deməli, many-dən sonra isim cəm. Much-dan sonra isim sayıla bilməyən təbii ki, tək. A lot of-dan, lots of-dan və plenty of-dan sonra isim necə gəlməlidir?
hem cem hem de sayılabilmeyen isimimiz gelmeli. Plenty of var ama a plenty of deyilen sözümüz yoxdur. Və biz, siz bilməlisiniz ki, a lot of many-dən və much-dan fərqli olaraq inkar cümləsində istifadə oluna bilmir. Bu da bizim bir qeyri müəyyən əvəzliklərimiz idi. İndi isə mən sizə danışmaq istəyirəm bizim a few və few-muzdan. Əzizlərim, siz bilməlisiniz ki, ümumiyyətlə a artiklı təbii ki ismin bir dənə olduğunu bildirmək üçün istifadə olunur. Amma bu a artiklının few-nun qarşısında istifadə olunmasına heç bir aidiyyatı yoxdur. Bu a artiklı few-nun artiklidir. Yəni a few bir birləşmədir. Və siz bilməlisiniz ki, a few-dan və few-dan sonra isimimiz mütləq şəkildə cəmdə gəlməlidir. Yəni artiklin heç bir aidiyyatı yoxdur. Və siz bilməlisiniz ki, a few pozitiv sözümüzdür. Few isə negatif sözümüzdür. Elə buna görə də mən bir cümlədə ikinci bir inkarlıq verə bilmirəm deyə few-nu inkar cümləsində istifadə edə bilmərəm. Yəni not üstə gəl few heç bir zaman olmaz. Gəlin bir nümunə yazaq. I have a few friends. Gördünüz, ismi cəm verdim. Mənim bir neçə dostum var. Hətta sizə deyərdim ki, bu a few-nun mənası enough sözünə bərabər olur. Yəni, kifayət qədər. I have a few friends. Mənim kifayət qədər dostum var deməkdir. I am not alone. Mən yalnız deyiləm. Amma desəm ki, I have few friends. Bu deməkdir ki, mənim dostum çox azdır. O qədər azdır ki, nota bərabərdir. Yəni, yox qədərdir. I am alone. Deməli, biz öyrəndik ki, a few pozitiv sözümüzdür, few isə negatif sözümüzdür. Few negatif olduğuna görə yanında ikinci bir not heç bir zaman olmaz. A few-dan sonra isim cəm və təbii ki, few-dan da sonra isim cəmdir. Və biz indi isə sizə indefinite pronounun ən axırıncı əvəzliyini keçəcəyik. Bu da a little və little barəsindədir. Eyni ilə lövhədən few-nu silmirəm ki, müqayisə eləyəsiniz. Eyni ilə a little-da, little-da. Necə ki, bayaqlarım, mən sizə dedim ki, a few pozitivdir, eləcə də a little pozitivdir. Necə dedimsə, few negativdir, eləcə də little negativdir. A few-dan və few-dan sonra isim necə gəlirdi? Cəmdə. Bəs a little-dan, little-dan sonra isim necə gəlir? Sayıla bilməyən gəlməlidir. Yəni, uncountable isimimiz mütləq şəkildə istifadə olunmalıdır. Misal üçün deyirəm, I have a little money. Yəni, mənim pulum vardır. Mənə kifayət eləyir əsas odur. Enough-dır. Bir də deyirəm, I have little money. Bu deməkdir ki, mənim pulum yoxdur. Yəni, yoxa bərabərdir. Ona görə də little olan cümlədə heç bir zaman biz ikinci bir inkarlığımızı verə bilmərik. Çünki özü inkardır. Amma little olan cümlədə və ya if you olan cümlədə təbii ki, inkar verməyimiz mümkündür. Deməli, əzizlərim, mən bugünləri sizə pronoun mövzusunu keçdim. İnşallah gələn dərsimizdə pronoun mövzusunun digər bölmələri haqqında mən sizə məlumat verəcəm. Əgər siz də videolarımıza baxmaq, digər mövzulardan agah olmaq istəyirsinizsə, zəhmət olmasa kanalımıza abunə olun və rəy bölməsinə fikirlərinizi bildirin. Çox sağ olun.